Əziz dostlar, belə bir Toyota RAV4 çıxıb günlər auksyona, maşın hibriddir. 2022-ci ildə 39 min dirhəm start qiymətlə maşın auksyona çıxır. 136 min maşının yürüşü var. Ön hissəsində maşının gördüyünüz kimi heç bir zərəsi yoxdur. Maşının sağı zədəsiz. Zədə maşında arxa buferdədir. Gördüyünüz kimi maşına bir dənə arxa bufer lazım olacaq və arxa krilo ilə qapısında belə bir zədəsi var. Bir də qapının aşağı podnoşkan plasması lazım olacaq. Açarsız daxil olma var maşında. Kör nöqtənin sensoru var. Parça salonlu silinən elektron idarə olunması var. Gördüyünüz kimi rol qızdırıcı, zolaq izləmə, məsafə saxlama, elektron əl əyləci, avto hold silinən qızdırıcısı var. Maşında əziz dostlar heç bir araba qaçılmayıbdır. Gördüyünüz kimi qara tavan, panorama lükdür maşın. Maşının birkası, vininə baxıb ətraflı məlumat ala bilərsiniz. Kim istəsə əlaqə saxlasın, gözəl qiymətə bu maşını əldə etmək olar. Maşın bir daha qeyd edim ki, plug-in hibriddir.